Nöbeti dağıdılmış kent. Güverçin ve Beyselli kendi. Faşistler tarafından dağıdılıb. Hiç ikinci dünya müharibəsi zamanı faşistler belə vəhşilik törətməyib. Görün hansı vəhşi düşmənlə biz üz üzəydik. Hansı şər qüvvələri biz məğlub etdik. Bölgəmizi, Qafqazı faşistlərdən azad etdik. Bütün bu kəndləri bərpa edəcək. Ancaq ilk növbədə bütün kəndlərin o dağıntıları sənədləşdiriləcək. Uçota alınacaq.